Abbas Hoca Sen Mürseloğlu, Karagay kent sakini, 1951 yıl təvəllüdlü. Öz bağ sahəmi təmizləyərkən dünən, dünən təmizləmişəm, yəni bəzi yerləri çox-çoxu yandırmışam. Bugün səhər-səhər gələndə yenə təmizlik işi aparmağa gəldim, görüm ki, bir balaza yer başlayıb yanmağa. Yəni dünənki oddan bugün başlayıb yanmağa. Mən o yeri söndə bilmədim. Söndürə bilmədim, qardaşım oğluna zəng elədim ki, təzili yanğın söndürən idarəsinə zəng eləsin. Çox sağ olsunlar ki, gəlib söndürdülər. Bu yanğını, yəni ki, səbəbkarı mən olmuşam, bunu tamamilə etiraf edirəm.